Azərbaycanın Xankəndi şəhərində xüsusi idman yarışlarında bir neçə İranlının iştirak etməsi qanunsuzdur. İranın Azərbaycandakı səfirliyinin bəyanatında deyilir ki, İran İslam Respublikasında qarışıq döyüş növləri qeyri-ənənəvi döyüş idmanı zorakılıq səbəbindən mərşlə əlaqəsi olduğu üçün rəsmən tanınmır və qadağan olunmuş oyunlar sırasındadır. Buna görə də bu döyüş növünün İranda heç bir federasiyası yoxdur. Qeyd olunur ki, dekabrın 28-də Azərbaycanın Xankəndi şəhərində keçirilən yarışların iştirakçılarının İranın İdman Nazirliyindən heç bir əlaqəsi yoxdur və onlar dünyanın istənilən yerində qeyri-qanuni olaraq yarışlarda iştirak edir.